Bugün ülkemizin hayatında çok alametler bir gündür, tarihi bir gündür. Bugün Füzuli Şuşa avtomobil yolunun temeli koyulur. Bu münasibetle bütün Azerbaycan halkını ürəkdən təbrik edirəm. Bu yolun çok büyük əhmiyyəti var. Çünkü bu yol bizi Qarabağın tacı olan Şuşa şəhərinə aparır. Son illər ərzində ölkəmizdə bir çox yollar inşa edilib və deyə bilərəm ki, 2004-cü ildən bugünə qədər 16 min kilometrdən çox avtomobil yolu çəkilibdir və yollar da keyfiyyətlidir və bu göstəriciyə görə Azərbaycan dünyada qabaqcıl yerlərdədir.